Salam, hörmətli izləyicilərimiz, xoş gördüm sizləri. Bu gün Masazır qəsəbəsində gözəl bir, demək olar 80% əşyalı satılan qanuni iki otaq mənzil təqdim edirəm sizlərə. Masazır qəsəbəsində yerləşir. Əsas prospekt yolunun kənarında 9 mərtəbəli binanın ikinci mərtəbəsində. Gözəl bir təmirli, qanuni iki otaq, 68 kvadrat yarım yaşayış sahəsindən ibarətdir. Demək olar 80% əşyalı satılır mənzilimiz. Balkonu var, binada qaz var, kupçalı mənzildir, 68 yarım kvadratı var. Qanuni iki otaq. Bu gördüyünüz sahə hardasa 28 kvadrata yaxın sahə evimizin salon hissəsi. Hər bir şərait var, yaşayışlı mənzil, yaşayışlı evdir, qanuni iki otaq. Bu mənzilimizin salon hissəsi kondisioner də mövcuddur. Bu hol hissəsidir, böyük hol hissəsi var. Girişə çıxışa mane olan heç bir şey yoxdur. Bu mənzilin giriş qapı hissəsi. Modemi var, interneti var. Burada evimizin bu gözəl belə membran dəst mətbəx mebeli var. Mətbəx, yataq otağı salondan ibarətdir. Ayrıca mətbəx, hər bir otağa da, mətbəxə də pəncərə düşür. Qanuni iki otaq. Bir salon, bir yataq otağı, bir mətbəx, sanitar qovşaq və bir balkondan ibarət. Mebellərimiz də qalır. Demək olar 80-90% əşya mənzilin içində qalacaq. Binada qaz var, qoşa liftimiz var. Çox gözəl, əlverişli yerdə yerləşir. Qarşısında dayanacaq böyük megamarket yerləşir. Kupçalı mənzildir, hörmətli izləyicilərimiz. Çox gözəl, qanuni iki otaq mənzil. Qiymət 105 min manatdan təklif olunur. Real müştəri olsa yenə də qiymətdə endirim olunacaq. Bu da mənzilimizin həm sanitar qovşaq, həm hamam otağı. Qəşəng təmirli, asma tavan, döşəmə isitməli, evin istilik sistemi kombi xətti ilə həyata keçirilir, hörmətli izləyicilərimiz. Hazır yaşayışlı bina, bina demək olar ki, tam yaşayışlı binadır. Masazırda sayılıb seçilən binalardan biridir, adla tanınan bina. Yenə xatırladım, 68 kvadrat yarım qanuni iki otaq mənzil. Demək olar ki, əşyaların 80-90% mənzildə qalacaq, sadəcə çıxan şəxsi əşyalar olacaq. Qiymət 105 min manat. Real müştəri olsa qiymətdə endirim olunacaq. Qiymət bu ərazi üçün, bu bina üçün normal, bu kvadrat üçün, bu mənzil üçün normal qiymətdir. Kim bu evin arzusundadırsa, buyursun videoda qeyd olunan nömrə ilə əlaqə saxlasın. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.